Fransa Senatının qondarma rejimi tanıması ilə bağlı qəbul etdiyi qətnamədən sonra bu ölkənin Azərbaycandakı səfiri Xarici İşlər Nazirliyinə çağırılıb. Səfirə Azərbaycan tərəfinin etiraz notası təqdim edilib. Xarici İşlər Nazirinin müavini Fariz Rzayev ilə Fransa səfiri Gros Zakir arasında görüş keçirildi. Görüş zamanı Azərbaycan Xarici İşlər Nazirliyinin Senat tərəfindən qəbul olunmuş qətnamə ilə bağlı etirazını əks etdirən verbal notası Fransa səfirinə təqdim edildi. Ümumiyyətlə, görüş zamanı məsələ ilə bağlı Azərbaycanın mövqeyi ictimaiyyət tərəfindən çox böyük negativ şəkildə bu məsələnin, bu qərarın qəbul olunması, eyni zamanda bu senatın qəbul elədiyi bu qərarı Azərbaycan tərəfinin bir mənalı şəkildə rədd etdiyi, senatın bu qətnaməsinin, bir daha təkrarlamaq istərdim, beynəlxalq hüququn normu və prinsiplərinə, BMT nizamnaməsinə, BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinə zidd olduğu qarşı tərəfin diqqətinə çatdırıldı və eyni zamanda qeyd olundu ki, senat tərəfindən atılmış bu addım həm Azərbaycan ilə Fransa arasında mövcud olan dostluq münasibətlərinə kölgə salır, eyni zamanda da Fransanın mandat, yəni vasitəçilik mandatını şübhə altına almış olur. Leyla Abdullayevanın sözlərinə görə Azərbaycan Fransa tərəfindən rəsmi mövqeyin yenidən açıq şəkildə bəyan edilməsini gözləyir. Həmçinin bilirsiniz, Fransa eyni zamanda yeganə Avropa ölkəsidir üç həmsədr ölkələr arasında. Ardaysa Avropa ölkələri adından da bəzən iddia eləyir çıxış eləməyə. Ancaq onu da Fransa tərəfi dərk eləməlidir ki, istər bizim iki tərəfli sənədlərimizdə imzalanmış, istərsə də Avropa İttifaqı ilə imzalanmış bütün sənədlərdə Fransanın özünün Azərbaycanın ərazi bütövlüyünə, beynəlxalq tanınmış sənədlərinin toxunulmazlığına bir mənalı dəstəyi əks olunub. Və bu mövqe açıq şəkildə yenidən Fransa hökumət tərəfindən bəyan edilməlidir. Bizim gözləntimiz budur. Xin rəsmisi bildirir ki, Fransa bundan sonra Minsk qrupu çərçivəsində vasitəçilik missiyasına bu prinsipləri nəzərə alaraq yanaşmalı, birmənalı şəkildə neytrallığını qorumalıdır.